Salam əziz izleyicilerim, Ləziz Süfrə kanalına yenidən xoş gəlmisiniz. Bugün mən istəyirəm ki, biraz değişik salat düzəldim. Damaq dadımız değişsin. Ona görə bizə nə lazım olacaq? İlk növbədə bizə lazımdır xırda ulduz şəkilli makaronlar, petruşka, yəni cəfəri, soğan, təzə soğan, duzlu xiyar, közlənmiş qırmızı biber, qarğıdalı və duz lazım olacaq. İndi isə gəlin işə başlayaq. İlk növbədə mən duru yağdan istifadə edirəm. Tavamıza əlavə elədim. Nəyə görə duru yağ? Ona görə ki, makaron pişəndən sonra, əgər şit yağda pişsə, bir-birinə yapışacaq sonradan. Duru yağ amma bunun qarşısını alır, makaronlar dənədən çıxacaq. Və ulduz makaronlarımızı sizə yaxından göstərim. Gördüyünüz kimi istəyirəm, lap tam görəsiniz, ona görə lap yaxşı göstərmək istəyirəm sizə. Makaronlarımızı əlavə edirik tavanın içərisinə. Qazın altını yandırırıq və başlayırıq qarışdırmağa. Göründüyü kimi makaronlarımızın rəngi qızılı rəngə çalır. İndi üzərinə su əlavə edirəm. Çox qızarmağa qoymuruq, yoxsa rəngi tündləşər. Suyu o qədər əlavə edirik ki, üzərini örtsün. Və duzunu əlavə edirəm. Və qapağını bağlayıram, yaxşıca pişsin. Tez-tez xörəyimizə nəzarət edirik. Gördüyünüz kimi pişib, bax, dənədəndir, yapışmayıb, suyunu çəkib. İndi gözləyirik ki, canında heç qram da olsun su qalmasın, balaca az xotda qoymuşam. Sonra söndürəcəm altını. Bolqar biberləri kvadrat kubik şəkilində doğrayıram. Duzlu xiyarı eyni qayda ilə kubik şəkilində doğrayacaq. Göy soğanları doğrayıram. Xırda-xırda. Göy soğan xüsusi dad verir salata. Və cəfərdən mən istifadə edəcəm. Cəfərini də çalışın ki, kötük hissələri, qalın hissələri olmasın. Çünki bildiyimiz kimi cəfəri biraz, necə deyilər, şax bitkidir. Yəndə ağza maneçilik olmasın. Ancaq belə yarpaqları bir də nazik bu bəndəm hissələrini istifadə edə bilərsiniz. Bax, məsələn, bu qalındır, onu da mən kesəcəm. Ancaq xırda hissələr qalsın. Bax, belə nazik formada doğrayın, belə çox nazik olsun. Salatımızın bütün ərzaqlarını doğradım, qoydum. İndi qarışdıracaq. İlk əvvəli makaronumu əlavə edirəm qaba. Ulduz makaronları mən əlavə elədim qamımıza. Yaxından göstərim sizə. Bax, belə dənədən görürsünüz pişibdir. Çox qəşəng dənədən pişib. Onu da qeyd edim ki, burada 2 stəkan bizim makaronumuz var. Çünki ilk əvvəl yadımdan çıxmış deməmişdim. Çaşmayasız deyə qeyd edirəm. Üzərinə
Qarğıdalını əlavə edirəm. Konserva qarğıdalıdır. Közlənmiş biberimizi. Duzlu xiyar. Və cəfəri ilə soğanı əlavə elədim üzərinə. Duz və isyotunu da qatırıq. Yenə zövqə görə, çünki duzlu xiyar vurmuşuq. Baxın, görün ki, çox şor düşməsin. İsyotdan əlavə eləyin. Və qarğıdalı yağından azacıq üzərini gezdiririk. Nəhayət salatımız hazırdır. Bunda mən dadına baxdım, elə bil ki, aş da demək olar, plov demək olar. Gözəl bir plov, rəngli plov demək olar. Dadı çox möhtəşəmdir, gözəldir. İnanın mənə ki, bu ilk dəfə olacaq ki, siz bunun dadına baxacaqsınız. Amma dadı yadda qalan olacaq. Çox ləzzətli və dadlıdır. Məsləhət görürəm ki, siz öz süfrənizdə belə bir salatı qoyasınız. Qonaqlarınızı sevindirəsiniz. Ağız tamınız dəyişsin. Biz düz öyrəşmişik hər zaman eyni xörəkləri bişirməyə. Ancaq ağız tamınızı dəyişməyə dəyər. İnanıram ki, bugünkü əl işim xoşunuza gələcək. Like verəcəksiniz. Abunə olmağı unutmayın, mənim əzizlərim. Mən sizdən ilham alıram. Sizdən ruhlanıram. Sağ olun, sağlıqla qalın. Yeni videolarda görüşənə qədər.